Türkiye'nin 10 vilayetinde baş veren zelzelelerden sonra bölgede dağılan binalarda axtarış xilas etme işleri devam edir. Hazırda en çok ziyan çeken bölgelerden biri de Adıyaman'dır. Belə ki, uçmuş binanın dağıntıları arasında çalışan grup zelzeleden 36 saat sonra körpəni ve 48 saat sonra xilas edicilerimiz xanımı sağ salamat xilas etdi. Sağlamlıq gruplarına çatdırılan körpə müalicə için xəstəxanaya göndərilib. Belə ki, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş rayonu ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 3-ü uşaq olmaqla 16 nəfəri sağ, 29 nəfərin isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Əməliyyatların gedişi barədə əlavə məlumat veriləcək.